Çernigov vilayətinin Koryukovka ərazisində əhali rus texnikalarının qarşısını kəsərək biz sizi buraxmayacaq deyə bildiriblər. Qeyd edək ki, Rusiya və Ukrayna arasında başlanan müharibə 4-cü gündür davam edir. Rus qoşunları Ukraynanın bir çox ərazisinə daxil olmağa cəhd göstərsələr də əhalinin müqaviməti ilə qarşılaşırlar. Остановили танки. С Корюковки. Под Корюковкой. Скорее всего, что будут возвращаться назад. Уйдите!